Azərbaycanda 6 yeni koronavirus infeksiyası yoluxun faktı aşkarlanıb. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında Operativ Qərargahın məlumatındadır. Bir nəfər Azərbaycan vətəndaşı yüksək bədən hərarəti və nəfəs darlığı şikayəti ilə xəstəxanaya müraciət etmişdir. Eyni zamanda şəkərlə diabet və ürəyin ishemi xəstəliyi olan vətəndaşda koronavirus üçün analiz götürülmüş və müsbət çıxmışdır həkimdən səyinə baxmırıq. Xəstənin vəziyyətinin kəskinləşməsi səbəbindən onun həyatını xilas etmək mümkün olmamış. Vətəndaş xəstəxana daxil olduğu gün vəfat etmişdir. Xəstənin ailə üzvlükləri və ünsiyyətdə olduğu digər şəxslər müəyyən edilmiş və karantinə götürülüblər. Eyni zamanda Azərbaycan və İran arasında səyahətin banlanması haqqında qərarın müddəti apprin 20-sinədək uzadıldı. Çin, Çinin Yunan şəhərində yeni virus, Handavirus adlanan bir xəstəlik üzə çıxmışdır. Bu virusa görə bir nəfər ölmüş və 31 nəfər karantinə alınmışdır. Məlumata görə bu virus siçanlar vasitəsilə insana yoluxur. Böyük Britaniya krallığının vəli etdi. Kratiya 2-ci Elizabethin oğlu şahsətdə Charlesin Koronavirus testi pozitiv çıxıb. Şahzadə karantinə alınıb.